Elhamdülillah ve salatu ve selamu ala Resulillah. Eşhedü en la ilahe illallahu vahdehu la şerike leh ve eşhedü enne Muhammeden abduhu ve resuluhu. Sahih et-Tergib ve Terhib kitabından Et-Tergibu fi icabetil müezzin, müezzine icabet etmek, müezzine icabet etmeye rağbetlendirmek ve icabet eden insan ne deyir ve ezandan sonra ne deyilir? Ebu Said el-Hudri radıyallahu anhu deyir ki Allah Resulü sallallahu aleyhi ve sellem böyle buyurmuştur. İzâ semi'tumul müezzine fekûlû misle mâ yekûlul müezzinu. Eğer müezzini eşittinizse müezzinin dediğinin mislinde siz de deyin. Yani müezzin ezan verdiyse onun ezanını tekrarlamak ve müezzin ne değilse onu tekrarlamak. Ve istisna hayye alel-salah, hayye alel-felah kelimesinde la havle ve la kuvvete illa billah deyilir ve bu da nöbet hadislerde gelecek inşallah. Abdullah bin Amr bin As radıyallahu anhuma deyir ki Allah Resulü sallallahu aleyhi ve sellemin böyle dediğini işittim. İzâ semi'tumul müezzine fekûlû misle mâ yekûl. Müezzini eşittinizse onun dediğinin mislinde, eynisini siz de deyin. ثُمَّ صَلُّوا عَلَيَّ. Sonra bana salavat edin. فَاِنَّهُ مَنْ صَلَّى عَلَيَّ صَلَاةً صَلَّى اللّٰهُ عَلَيْهِ بِهَا عَشْرًا. Hakikaten her kim bana bir salavat ederse Allah Teala o salavat sebebiyle ona 10 salavat eder. Yani Allah Teala'nın da salavatı insanı tariflemesidir. Allah Teala insanı tarifleyir. Ve bir Müslüman için bundan daha hoşbəxtlik olabilmez. Daha büyük nimet olabilmez ki Allah Teala alemlerin Rabbi olan Allah Müslümanı tarifleyer. Ve həmçinin Allah Teala'nın salavatı insanı zülmətlərdən nura çıxarmaqdır. Eğer bir əməldə, hər hansı bir işdə, hər hansı bir əməldə Allah Teala'nın salavatı varsa, Allah Teala o işdə, o iş sebebiyle Müslümanı zülmətlərdən nura çıxarır. Şirk zülmətindən insanı tövhidə yönəldir Allah Teala. Bidət zülmətindən sünnəyə tabiçliyə yönəldir. Və həmçinin günah və asiliklərdən Allaha itaətə yönəldir. Və bu da Əhzab surəsində Allah Teala buyurur ki: "Huvellezî yusalli aleykum ve melâiketuhu liyukhrijakum minez-zulumâti ilen-nur." Sizi zülmətlərdən nura çıxarmaq üçün Allah və mələkləri sizə salavat edir. Və sonra Allah Resulü sallallahu aleyhi ve sellem bu hadiste buyurur ki: "Thumme selullaha liyel vesilete." Sonra mənim üçün Allah'tan vesile isteyin. Fe inneha menziletun fil cenneti. Ve sonra Allah Resulü sallallahu aleyhi ve sellem vesilenin ne olduğunu açıklayır. Ve bildirir ki hakikaten o cennette bir derecedir. Bir menziledir. La tenbagi illa li abdin min ibadillahi. Ve o derece, o menzile Allah'ın kullarından bir kula yaraşır. Yani onun üçündür. Ve arju en ekune ene huva. Ve ben de umuram ki o men olacağım. Femen se'ele Allah liyel vesilete hallet lehu şefa'a. Ve kim de benim için Allah'tan vesile isteyerse şefaatim ona nail olar. Ve her kim kıyamet günü, o çetin günde, ağır günde ve insanların korku içerisinde olduğu bir günde Allah elçisi sallallahu aleyhi ve sellemin şefaatine nail olmak istəyirsə, her ezandan sonra ezanı eşittiyse ezanı tekrarlayır ve ondan sonra Allah elçisi sallallahu aleyhi ve selleme salavat edir ve Allah Teala'dan vesile istəyir. Eğer bunu ederse Allah Teala'nın izniyle kıyamet günü Peygamber sallallahu aleyhi ve sellemin şefaatine nail olar. Allah Teala bizim her birimizi Peygamber sallallahu aleyhi ve sellemin şefaatine nail olan kullardan etsin. Ömer bin Hattab deyir ki Allah Resulü sallallahu aleyhi ve sellem bile buyurmuştur. İzâ kâlel müezzinu Allahu ekber, Allahu ekber. Fekâle ahadukum Allahu ekber, Allahu ekber.
Müəzzin dedikdə ki, Allahu Akbar və sizdən də birisi deyər, Allahu Akbar. Sonra müəzzin deyər, əşhədu ən la ilahe illallah və eşidən də deyər ki, əşhədu ən la ilahe illallah. Sonra müəzzin deyir, əşhədu ennə Muhammedən Rasulullah və o da deyir, əşhədu ennə Muhammedən Rasulullah. Sonra deyəndə ki, hayyə aləs-salah deyir, la havlə və la quvvətə illə billah. Yəni müəzzin hayyə aləs-salah deyir, yəni namaza tələsin, namaza gəlin və eşidən insan da deyir ki, la havlə və la quvvətə illə billah. Bu zikrin mənası həm zikirdir, həm də duadır. Yəni, mənə güc qüvvət və mənim halımın dəyişməsi, yerimin dəyişməsi yalnız illə billah Allahın yardımı köməyi iləndir. Yəni, mən müəzzin çağırır mənim namaza qalxmağım, namaza getməyim və bundan ötürü məndə mənəvi və fiziki gücün olması yalnız Allahın yardımı, Allahın köməyi iləndir. Havlun dəyişməkdir, yəni insanın dəyişməsi, həm yerinin dəyişməsi, həm halının, həm yaxşıdan daha yaxşıya dəyişməsi və ya əgər pisdirsə, pisdən yaxşıya tərəf dəyişməsi yalnız Allahın yardımı köməyi iləndir. Sonra müəzzin deyər ki, hayyə aləl-fəlah, xoşbəxtliyə, nicata tələsin, gəlin və deyir ki, la havlə və la quvvətə illə billah. Thumma qala Allahu Akbar. Sonra desə ki, Allahu Akbar və eşidən də təkrarlayır, deyir ki, Allahu Akbar. Thumma qala la ilahe illallah və sonra müəzzin desə la ilahe illallah və o da deyir la ilahe illallah min qalbihi, qəlbindən dəxaləl cənnət, cənnətə daxil olar. Deməli, müəzzin əzan verərkən eşidən insan qəlbindən sadiq şəkildə, yəqin olaraq, inanaraq təkrarlayır müəzzin dediklərini və hayyə alə-salah, hayyə alə-fəlah kəlməsində deyir ki, la havlə və la quvvətə illə billah. Bütün bunları qəlbindən, yəni sadəcə dil ucu söyləmir. Qəlbindən deyərsə cənnətə daxil olar. Cabir ibn Abdullah deyir ki, Allah Resulü sallallahu aleyhi və səlləm belə buyurmuşdur. Mən qalə hinə yesmə'un nidəə. Kim əzanı, çağırışı eşitdikdə desə ki, hansı ki, yəni müəzzin əzan verdi və əzandan sonra bu duanı eləsə, Allahumma rabbə hədihi də'vəti təmmə və salatil qaimə əti Muhammədən əl-vəsilətə vəl-fadilətə və bə'əthhu məqamən məhmudən əlləzi və'ədtəhu. Kim bu zikri edərsə, həllət ləhu şəfaəti yevməl qiyamə. Qiyamət günü şəfaətim ona nail olar. Və hər kim əzanı eşitdikdən sonra bu əzəmətli duanı, bu zikri edərsə, baxmayaraq ki, dildə asandır, qısadır, çox uzun deyil, lakin müvəffəqiyyət isə yalnız Allah Teala'dandır. Və kim də buna müvəffəq olarsa, qiyamət günü Peyğəmbər sallallahu aleyhi və səlləmin şəfaətinə nail olar. Və bu hədisdə də Peyğəmbər sallallahu aleyhi və səlləm vəsiləni necə istəmək öyrədir. Əzandan sonra eşidən müsəlman deyir ki, Allahumma rabbə hədi də'vət təmmə. Allahım, bu tam çağırışın Rəbbi və salatil qaimə və qılınacaq namazın Rəbbi olan Allah. Əti Muhammədən ilə vəsilətə. Muhammədə sallallahu aleyhi ve sellem vəsilə ver və fəzilət ver, üstünlük ver. Və bə'əthhu məqam məhmudən və onu təriflənən məqam məhmuda çatdır. Əlləzi və'əddəhu, hansı ki, sən ona vəd edibsən ki, onu verəcəksən. Sa'd ibn Əbu Vaqqas radiyallahu anh deyir ki, Allah Resulü sallallahu aleyhi və səlləm belə buyurmuşdur. Mən qalə hinə yesmə'ul müəzzinə. Kim müəzzini eşitdikdə desə ki, və ənə əşhədu ən la ilahe illallah vəhdəhu la şərikə ləh. Yəni, müəzzin şəhadət kəlmələrini dedikdən sonra Allahu Akbar və sonra şəhadət kəlməsini dedikdən sonra müəzzin əşhədu ən la ilahe illallah, əşhədu enne Muhammed Rasulullah, bu ikisini dedikdən sonra eşidən insan desə ki, və ənə əşhədu ən la ilahe illallahu vəhdəhu la şərikə ləhu və enne Muhammeden abduhu və rasuluhu. Raditu billahi rabben və bil İslami dinen və bi Muhammedin sallallahu aleyhi və sellem rasulen. Kim bunu deyərsə, غَفَرَ اللّٰهُ لَهُ ذُنُوبَهُ, Allah onun günahlarını bağışlayar.
Yəni kim müəzzinin şəhadətini eşitdikdən sonra bu zikri deyərsə, Allah Teala onun günahlarını bağışlayar. Və bu hədis də dəlildir, bildirir ki, müəzzin əzan verərkən tələsməməlidir və əzan sözlərini aramla verməlidir. Lakin Allahu Akbar, bu təkbir kəlmələri isə cüt-cüt deyilir. Tək-tək yox, cüt-cüt. Allahu Akbar, Allahu Akbar, ikisi bir yerdə. Sonra yenə Allahu Akbar, Allahu Akbar, ikisi birlikdə deyilir. Və sonra digər kəlmələr. Əbu Hurayra deyir ki, Allah Resulü sallallahu aleyhi və səlləmlə bərabər idik, bir yerdəydik. Fəqamı Bilalun yunadi və Bilal qalxdı, əzan verir. Əzan verdi. Fələmmə səkətə, nə vaxt ki bitirdi, əzanı sustu, Allah Resulü sallallahu aleyhi və səlləm belə buyurdu. Mən qalə mislə mə qalə həzə yəqinən dəxaləl cənnə. Hər kim yəqin olaraq, yəni şək şübhə etmədən bunun dediyinin mislindəkini deyərsə, cənnətə daxil olar. Bu da əvvəlki hədisi təsdiqidir ki, müəzzinin sözlərini hər kim təkrarlayarsa, lakin yəqinlə, qəlbindən deyərsə, cənnətə daxil olar. Abdullah ibn Amr deyir ki, radiyallahu anhumə, Ənə rəculən qalə ya Rasulallah, bir kişi dedi ki, ey Allahın elçisi, İnnəl müəzzinə yaftulunənə, həqiqətən müəzzinlər bizdən üstün olurlar, bizi ötürürlər, bizdən daha fəzilətlidirlər. Bizi ötürürlər, yəni onlara olan o fəzilətlə, əzan vermək fəziləti ilə bizdən qabaqdadılar, bizi ötürürlər. Və Allah Resulü sallallahu aleyhi ve sellem belə buyurdu. Qul kəmə yəqulun, sən onların dediyi kimi de. Onlar necə deyirlər, sən də onu de. Fəidən təhəytə fəsəl və bitirdikdə istə, du'ta, sənə veriləcək. Yəni istə, veriləcək sənə. Dua et, Allah Teala'dan istə. Və bu da bildirir ki, əzandan sonra, əzan bitdikdən sonra dua qəbuldur. Abdullah ibn Abbas radiyallahu anh deyir ki, Allah Resulü sallallahu aleyhi ve sellem belə buyurmuşdur. Səlullaha liyəl vəsilətə. Allah Teala'dan mənim üçün vəsilə istəyin. Fə innəhu ləm yəsəlhə liyə abdun fid dünya. Həqiqətən, dünyada hər hansı bir qul mənim üçün o vəsiləni istəyərsə, illə kuntu ləhu şəhidən əv şəfiən yevməl qiyaməti. Mən qiyamət günü onun üçün şahid və yaxud da şəfaatçı olaram. Yəni kim əzandan sonra Allah Resulü sallallahu aleyhi ve sellem üçün vəsilə istəyərsə, necə ki əvvəl keçdiyi hədisdə, əzandan sonra deyilən duanı zikr edərsə, Allahümmə Rabbə hədihi dəvəti təmmə və salatu qaimə əti Muhammədən əl-vəsilətə vəl-fadilətə və bə'atü məqam məhmudən əlləzi vəəttəhu. Kim bu duanı edərsə, Allah elçisi sallallahu aleyhi ve sellem vəd etmişdir və Allah Teala'nın elçisi Muhammed sallallahu aleyhi ve sellem dedikləri Allah Teala'dandır. Yəni özündən heç nə demir. Necə ki Allah Teala Kur'an'da buyurur: "Və mə yantiqu anil hava in huwa illa vahyun yuha." Öz havasından, özündən danışmır. Onun dedikləri yalnız vəhiydir. Ona vəhiy edilir. Və Allah elçisi sallallahu aleyhi ve sellem bu hədisdə buyurur: "Kim mənim üçün istəyərsə, mən qiyamət günü ona şəfaətçi və yaxud da şahid olaram." Və bu çox əzəmətli bir işdir və müsəlman üçün olduqca böyük fəzilətdir. Qiyamət günü insanın azacıq da olsa xeyir əmələ möhtac olduğu bir gündə, ən çox ehtiyacı olduğu bir gündə Allahın elçisi sallallahu aleyhi ve sellem şəfaətlik edir. Və dünyada insana bir çətinlik üz verdikdə, hər hansı bir məşəqqətə düşəndə, kimsə onun üçün vasitəçilik, şəfaətçilik etdikdə, kimsə hər hansı bir zənglə və yaxud da sözlə kiməsə deyir və insanın işi düzəlirsə əgər, çox sevinir və vasitəçilik, şəfaətçilik edən adamın haqqı olduğunu, öz üzərində bir fəzilət, üstünlük olduğunu və təşəkkürə layiq olduğunu insan düşünür. Və o insan nə qədər yaxşılıq etdiyini düşünür. Lakin qiyamət günü isə, o gündə, dəhşətli gündə Peyğəmbər sallallahu aleyhi və səlləm şəfaətçi olacaq. Kim ki, hər əzandan sonra bu duanı, bu zikri edərsə. Şəfaətçilik də, yəni vasitəçilikdir. Allahla qul arasında Peyğəmbər sallallahu aleyhi və səlləm vasitəçilik edəcək. Və bu da yalnız qiyamət günü olacaq. Dünyada isə
Peyğəmbər sallallahu aleyhi ve sellemdən şəfaət istəmək dində olmayan əməllərdəndir. Sadəcə dünyada Allah Teala'dan istəmək olar ki, Allahım, Peyğəmbər sallallahu aleyhi ve sellemi qiyamət günü mənim üçün şəfaətçi elə. Və bundan ötürü də bu dua ilə yanaşı lazım olan və şəriətdə varid olan əməlləri etmək lazımdır. Necə ki, bu hədislərdə gəlir əzandan sonra bu dualar. Ayşə radiyallahu anh deyir ki, Allah Resulü sallallahu aleyhi ve sellem müəzzini eşitdikdə şəhadət verərdi. Müəzzinin şəhadət verdiyini eşitdikdə, o zaman ki müəzzin şəhadət kəlmələrini deyir, Allah Resulü sallallahu aleyhi ve sellem deyərdi ki, və ənə. Mən də. Yəni, mən də şəhadlik edirəm ki, Allahdan başqa ibadətə layiq heç bir məbud yoxdur və şəhadət edirəm ki, həqiqətən Muhammed sallallahu aleyhi ve sellem Allahın elçisidir. Və növbəti fəsil müəllif açır, ət-tərğibu fil iqamə, iqamə verməyə rəğbətləndirmək. Əbu Hureyra deyir ki, Allah Resulü sallallahu aleyhi ve sellem belə buyurmuşdur. İzə nudiyə bis salati ədbərə şeytan və ləhu durat. Namaza çağırıldıqda, namaza əzan verildikdə şeytan arxa çevirib qaçar və səslə hava buraxaraq. Hətta lə yəsməət tə'zin, ta nəhayət ki, əzanı eşitməyəcək qədər qaçar. Fəidə qudiyə əl-əzənu əqbələ, əzan bitdikdə isə gələr, fəidə thuvibə ədbəra və iqamə verildikdə yenə də qaçar. Və ey müsəlman, alimlər deyir ki, bu cür hədislər, hansı ki, qeybi məsələlərdən xəbər verir. Allah elçisi sallallahu aleyhi və səlləmin dedikləri, müsəlman belə hədislərə heç bir şək şübhə etməli deyil, əksinə tam şəkildə yəqin inanmalıdır və bilməlidir ki, qeybi məsələlərə ağıl girişə bilmir. Bu yalnız təsdiqləndir, vəhiy ilə bizə bildirilib Allah və elçisi tərəfindən və müsəlmanın işi də Allah Teala'nın Quranda dediyi kimi olmalıdır. Səmi'nə və ata'nə, eşitdik və itaat etdik. Yəni Allah Teala Quranda bildirir ki, həqiqi mömin, əgər insan mömindirsə, iman edənlərdəndirsə, Allah və Rasulundan hər hansı bir şey eşitdisə, itaat etməlidir, təsdiqləməlidir. Və Muhammedur Rasulullah kəlməsi bu şəhadətin şərtlərindən tələb etdiyi, gərəkdirdiyi şeylərdən də birisi odur ki, verdiyi xəbərləri təsdiqləmək. Əgər bir insan Allah Resulü sallallahu aleyhi ve sellemin xəbərlərini təsdiqləmirsə, onun Muhammedur Rasulullah şəhadəti, yəni Allahın elçisi Muhammed sallallahu aleyhi ve sellemin həqiqətən Allahın elçisi olmasına inanmasında naqislik var. Yoxsa əgər Muhammed Rasulullah kəlməsi sadiq olsaydı müsəlmanda və həqiqətən də Allahın elçisi olmasına yəqin olaraq inansaydı, Allah elçisi sallallahu aleyhi ve sellemdən bizə gəlib çatan səhih, mötəbər xəbərlərin hamısını təsdiqləyərdi. Və İbn Teymiyyə rahmetullah buyurur ki, Allah elçisi Muhammed sallallahu aleyhi ve sellemin insanın ağlının girişə bilmədiyi, ağlının dərk edə bilmədiyi şeylərdən xəbər verməsi, bu özü sübutdur, dəlildir ki, həqiqətən o Allahın elçisidir. Yəni Peyğəmbər sallallahu aleyhi ve sellem elə şeylərdən xəbər verib ki, insan ağlı, düşüncəsi onu tam şəkildə dərk edə bilmir, mahiyyətinə girə bilmir. Və bu dəlildir ki, Allahın elçisidir. Yoxsa adi, sıravi bir insan olsaydı, başqa insanlar kimi gördüyü, eşitdiyi şeylərdən xəbər verərdi. Cəbr ibn Abdullah deyir ki, Allah Resulü sallallahu aleyhi ve sellem belə buyurmuşdur. İzə suvibə bis salati futihat əbvabus səmai. Namaza iqamə edildikdə səmanın qapıları açılar. Və sucibə dua və dua qəbul olunar. Və əzan iqamə vaxtı, artıq iqamə verildiyi vaxt dualar qəbul olunur. Və növbəti fəsil açır müəllif və buyurur ki, ət-tərhibu minəl xuruci minəl məscidi ba'dəl əzəni li qeyri udrin. Üzürsüz yerə əzan verildikdən sonra məsciddən çıxmaqdan çəkindirmək, qorxutmaq. Və Əbu Hureyra deyir ki, Allah Resulü sallallahu aleyhi ve sellem belə buyurmuşdur.
لا يسمع النداء في مسجد هذا ثم يخرج منه إلا لحاجة ثم لا يرجع إليه إلا منافق. Bu məscidimdə, mənim bu məscidimdə əzanı eşidir və sonra ehtiyacsız yerə çıxır və sonra məscidə qayıtmırsa, yalnız münafiqdir. Yəni məsciddə əzanı eşidib çıxır və məscidə qayıtmırsa, bunu edən yalnız münafiq olur. Osman ibn Affan deyir ki, Allah Resulü sallallahu aleyhi ve sellem belə buyurmuşdur. Mən ədrakəhul əzənu fil məscidi. Kim məsciddə əzanı eşidərsə, məsciddə hər kim əzana yetişərsə, thumma xaraca lam yaxruc li hacətin və sonra ehtiyac olmadan çıxarsa, və huve la yuridul rəcətə və qayıtmaq istəmirsə, o münafiqdir. Və bu hədisdə gələn, yəni Peyğəmbər sallallahu aleyhi ve sellem bildirməsi ki, məsciddə əzan verildikdən sonra, əzanı eşitdikdən sonra hər kim ehtiyacı olmadan çıxır və qayıtmaq istəmirsə, o insan münafiqdir. Yəni onun etdiyi əməl münafiqlərin əməlidir. Çünki həqiqi mömin, əsl iman sahibi belə şey etməz. Əgər əzanı eşidirsə, Allah Teala'nın çağrışını eşidirsə, namaza tələsin, xoşbəxtliyə, fəlahə, nicata tələsin, çağırır və bu da bu çağrışa məhəl qoymadan çıxıb gedirsə, həqiqi mömin belə şey etməz. Bunu edən yalnız münafiq olur. Və bu hədisdə də gələn, yəni kim edərsə bunu, əməllə olan nifaqı bildirir. Yəni qəlblə olan nifaq, xalis münafiq, yəni o kafirdir, hansı ki qəlbində küfrü daşıyır, zahirən özünü müsəlman kimi göstərir. Lakin bu əməl nifaq əməlidir, yəni əməli nifaqdır. Necə ki, əməllə olan küfür var və həmçinin əməllə olan nifaq var. Sa'id ibn Musayyib deyir ki, Allah Resulü sallallahu aleyhi ve sellem belə buyurmuşdur. La yaxrucu minəl məscidi əhədun ba'dəl nidai illə münafiqun. Əzandan sonra məsciddən çıxan yalnız münafiq olur. İllə əhədun əxrəcəthu hacətun və huvə yurid rücu'a. Yalnız o kəsdən başqa, o istisnadır ki, ehtiyac onu məsciddən çıxarır və o qayıtmaq istəyir. Yəni, misal üçün, dəstamaza ehtiyacı oldu və yaxud da başqa hər hansı bir şeye ehtiyacı ola bilər. Əzandan sonra məsciddən çıxar, lakin qayıtmaq istəyi, qayıtmaq niyyəti olduğu halda. Lakin qayıtmaq istəməyərək əzandan sonra məsciddən çıxan münafiqdir yalnız və müsəlman da belə şey eləmir və eləyirsə, deməli, nifaq əməlidir. Etdiyi əməl nifaq əməlidir. 5-ci fəsil, əzan və iqamə arasında dua etməyə rəğbətləndirmək. Ənəs ibn Məlik radiyallahu anh deyir ki, Allah Resulü sallallahu aleyhi ve sellem elə buyurmuşdur. Əd-dua beynəl əzəni və iqaməti lə yurad. Əzan və iqamə arası dua rədd olunmur. Geri qaytarılmır. Səhl ibn Sa'd radiyallahu anh deyir ki, Allah Resulü sallallahu aleyhi ve sellem elə buyurmuşdur. Sə'atəni tuftahu fihimə əbvabus səmə. 2 saat, 2 vaxt var ki, o vaxtlarda səmanın qapıları açılır. Və qalləmə turaddu alə da'in də'vatuhu. Və dua edənin duası qəbul olunur. İndə hudur nidai, yəni əzan vaxtı və saffi fi səbillə. Və ikincisi də Allah yolunda səfdə, döyüş cərgəsində durduğu vaxt. Başqa ləfsdə isə buyurur ki, fintani lə turaddən əv qalləmə yuraddən. 2 dua rədd olunmur və yaxud da çox az rədd olunar. Əd-dua ində nidai, əzan vaxtı dua etmək və indəl bəs və döyüş qızışan vaxtı hinə yulhimu ba'duhum ba'da. Yəni döyüşdə qoşunlar bir-birinə girişdiyi vaxt, artıq döyüş başlayan vaxtı dua rədd olunmur, dua qəbul olunur. Və bir də əzan vaxtı, həm əzan qurtardıqdan sonra və həmçinin iqamə vaxtı. Ümumiyyətlə, əzan və iqamə arası bu müddət ərzində dua rədd olunmur. Başqa ləfsdə isə ində huduri salə, namaza gəldiyi vaxt, namaz başlayan vaxtı. Abdullah ibn Amr deyir ki, ənə rəculən qalə, bir kişi dedi ki,
Ya Resulallah, ey Allahın elçisi, innel müəzzinin yaftuluna. Həqiqətən müəzzinlər bizdən üstün olurlar, bizi ötürürlər, fəzilətdə bizdən qabaqdadırlar. Və Allah Resulü sallallahu aleyhi ve sellem dedi ki, qul kəmə yəqulun. Onların dediyi kimidir. Fəidən təhəytə fəsəl tu'ta. Və dediyini bitirdikdə istə sənə veriləcək. Yəni, əzan verildi, əzanı təkrarladın və sonra Allah Teala'dan istəyərək dua etdin, nəysə bir şey istədinsə, Allah Teala sənə istədiyini verəcəkdir. Çünki bu vaxt dua rədd olunmur, əksinə dua qəbul olunur. Və Allah Teala'dan istəyirəm ki, Allah Teala bizi Peyğəmbər sallallahu aleyhi ve sellem şəfaətinə nail eləsin və Allah Teala bizə mənfəətli, faydalı elm versin və bizə öyrətdiyi ilə bizə mənfəət versin. Allah sizə də bərəkət versin. Subhanəkə Allahumma və bihamdik. Əşhədü ən la ilahə illə əntə əstəğfiruka və atubu ileyk.